Bugün mən buradan həm də Cəmil Quliyevi təbrik eləmək istəyirəm. Çox sevə-sevə təbrik edirəm. Heydər Əliyevin sərəncamına əsasən yaradılan Dövlət Film Fondu. Hı -hı. Yaxşı ki, yaradıldı və yaxşı ki, o fond var. Və Cəmil müəllim də sadəcə kino rejissor kimi yox. O kinoya çox böyük sevgi ilə yanaşan fədaidi deyim. Dünyanın bir çox ölkəsinə yığıb gətirdiyi, tapdıqları, itirilən bütün bizim arxivlərimiz, bütün əlimizdə olmayan nüsxələr hamısını gətirdiyinə görə təşəkkür edirik və kinonun arxivi mütləq olmalıdır və xüsusilə də bizim kinonun arxivi mütləq 125 yaşı yoxsa biz nəyinə qeyd eləyəcəkdik? Əlimizdə hansı materiallar olmalıdır? Yaxşı ki, var.